Bir şey deyimsə, bəlkə də heç yana deməmişəm. Mənim ümumiyyətlə Rusiyaya getməyimdə, legioner həyatı yaşamağımda elə ən böyük rol Aqil Paşayevin oldu. O da ki, o vaxtı neftçidə idi və məni Staropoldan dəvət eləmişdilər. Biraz razılıq əldə eləmək olmurdu klubla, digər rəhbərliklə. Belə oldu, elə Aqil müəllimə müraciət elədim və özü birbaşa işə müdaxilə elədi və birbaşa özü mənimlə federasiyaya getdi və o vaxtı həmən belə deyək, yerində mənim icazə kağızımı aldı və belə legioner karyeramda, hani ölkədən çıxmağımda çox böyük rol oldu. Və həmişə də elə bir şey də xatırladım ki, o vaxtı mənə həmişə deyirdi ki, və mənim yola salanda da dedi ki, nə vaxt vaxtıya gəldin, bil ki, sənin dayın buradadır və nə lazım olsa narahat olmaqla müraciət edə bilərsən. Və belə çox yaxşı bizim münasibətimiz var idi. Və ona görə eşidən kimi belə bir oyun keçirilir, onun xatirəsinə həsr olunmuş. Və dediyim kimi, böyük məmnuniyyətlə gəldim və Allah ona rəhmət eləsin və yəni dediyim ki, mənim xatirələrimdə çox belə maraqlı, belə deyək, yəni anlar olub, maraqlı belə bizim söhbətlərimiz olub.